Salam, hər vaxtınız xeyir. Gözəl Hüseyin TV izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimsin qarşınızda. Hə, izləyicilər, bir 10 günə yaxın olar bu qısa metrajlı videoları vermirəm. Bəyək bu sözü mən dostum, qardaşım Süleyman Süleymanın efində də təkrarladım. Səhətimlə bağlı çox böyük bir problem var. Həm şəkərim, həm ciyərlərim. Allah da Allah Azərbaycanı bizim Azərbaycan xalqından uzaq eləsin. Ona görə danışanda nəfəsim çatmır. İnşallah maliz olum, hər şey yaxşı olacaq. Mən bu yaxınlarda bu Naxçıvan xanı Vasif Talıbovun oğlu Rıza General Mayor. General Mayora baxıq. Bunun yaşı hara, General Mayor hara. Bunun General Zenis olub. Mən bir söz demirəm. Heç tanımıram, bunun haqqında bir söz deyə bilmərəm. Vallahi tanımıram da, yalandan nə deyim. Amma bunun saçının qaralığına bax, pagonundakı general mayora bax. Görən bizim Allah qəni-qəni rəhmət eləsin. Polad Həşimovla bunu tərəzinin bir gözünə qoysun. Odur ya, o mehman kimi olsun da deyirəm, mənim ordenim, mənim qılıncım, mənim məndəm nəyim, sənin nəyim var? Sənin nəyin var ki, sən pagonları belə general mayoru da qoymuşsan? Şahın oğlu şah olar. Bu bir yana. Mən sənə bəy tərif eləmirəm, sənə tanımıram. Amma bu soska röya nəsə arada bir adlı çəkir. Adından eşitməmişəm, iş mənə sənin haqqında söz də gəlməyib. Soska röya ad çəkir ki, Vasif Talvo oğlu deyib 200 min verib maksusu gətistirəcəm. 200 mini mənə göndər, mən kasıb küsuba paylayayım. Bir 5 min, 10 min evdə qoyub, özüm gələrəm. Bunun bir yana. Sənə qarşı mənim bir adım yoxdur, amma general sənlik deyil. Buna iradım var. Allah Polad Həşimovumuza qəni-qəni rəhmət eləsin. Polad Həşimov da general mayor, sən də general mayor. Bu heç, bunu qoyduq qırağa. Bu səhnənin, səhv eləmirəmsə, soskası, zamiqdir, nədir? Valla, səhv eləmirəm, ya əslən Füzulidən, ya Ağdamdan olmalıdır. O iki torpağın ikisindən də qurban olum. Füzulilərə də, yaxşı qardaşlarına, Ağdamların da çoxlu şəhid verdilər. Döyüşkən zonada. Petux. Bunu zamiqə deyirəm. Elə petuxsan da, elə saqqal qoymuşsan ki, bu saqqal qoyan qardaşlarımızdan uzaq, sənin saqqallıq sənlik də ölə, cırıq gedə. Elə bu sənə aiddir bu söz. Çıxdığın bu şahın balasını təbrik elədin Denraj Zeynisi ilə. Sən. Mən də bir dənə video çəkdim ki, Nujelik bir general mayorluğunu Denraj Zeynisi təbrik eləyincə, nə olar, gedəydin də Polad Həşimovun evinə bu Ramazan bayramı keçdi. Cəmi müsəlmanların ramazan tutduqları oruçları Ramazan bayramı bari olsun. Gedib evlərini bir təbrik eləyəydin də, amma Vasif Talıbovun olur, Rıza İbadov. Petuxsan da, səni bir yana arsız-arsız onu da göstərəcəm. Səhnənin dəlim, düşüyü mü deyim, səhnənin klonu mu deyim, səhnənin nə deyim, cındır. Sən də qoşuldun, bu zamiq dinədə ona, qayıtdur, dedin ki, elə məndən sonra, mən də təbrik eləm Rıza İbadovu. Rıza Talıbovu. Xeyr ola. Rızankini yalıyırsınız, cırıqlar. Bax, bu sözlər sizə aiddir. Dalızcan da qoşuldu. İki ovraşdan sonra çox üz istəyəm izləyicilərdən. Bir dənə də belə soska. Afaq Gəncəli. Adı deyə bilmərəm. Dodaqlarım da elədir ki, işi var, burnu da belə eləmiş. Əsr eləyirsən, o rıza üçün də hazır eləmişsən. Adı deyib, hayf o gəncə sözünə ki, qurban olun gəncəyə, gəncəni adıva bağlamışsın, ay cırıq. Bu sənə aiddir. Bax sənə, o zamiqə, o adı nədir, bu petuxun, o fəlakətdir nədir, ona bir də sənə. Üçünüz də deyirsiniz ki, Azərbaycanın qəhrəman oğlu Rıza Talıbov. Qoyacaq Instagramınızı, qoy xalq birdən əvvəl yalan deyirəm. Sizi ad gününüz münasibəti ilə təbrik edirəm. Belə də götə girən olmayın da, ay zami.
Ay o fəlakət, ay o afaq Gəncəlidir, nədir o? Neyir? Ayda bir kəm, ya Zamiqlə fəlakət qız daşıyar, mən belə başa düşürəm. Afaq da dodağı ilə burnunu elə eləyib ki, gedər orada neyir, yalıyar ya yalatdırar, öz işidir. Mən onu deyə bilmərəm. Mən niyə axtarım indi, tapım göstərim ki, əzləyəcələr, bu şərəfsizlər, bax, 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 bunların Instagramı. Bax, belə açmaq istəyirəm. Instagramında, baxın, Instagramında, bax, bax, hamısı fəlakət, Zamiq, bir də ki, Afaq Gəncəli. Əziz qardaşımız Rıza Talıbov ad günü təbrik edirəm. Bu uğraşdığın, bu faşəliyin, bu qəhbəliyin, bu girənliyin son həddidir. Cırıq Zamiq, cırıq, bax belə deyəcəm o, fəlakət və soska afaq. Siz bu general mayora elə deyirsiniz ki, kilo generalların o ulduzun başına ki, Rıza kimi cavan uşaqdır da, nə yaş var, o olsun, onun patoloq 35 yaşı, ondan oyun olmaz. Amma bizim Polad Həşimovlar və bizim Həzə Aslanovlar, bizim Dastoyunu vuruşan generallarımız var idi. Gedəydiniz də evlərinə, balalarının yanına, gedəydiniz bu Ramazan ayı bir daha deyirəm, təbrik eləyəydiniz. Mən həmişə deyirəm, səhnənin Petuxu Zamiq, səhnənin klonu fəlakət, bu Afaq da tədə soskadı peyid olur. Afaq, Gəncədə gör nə qədər, nə qədər. Gəncə hadisələrinin anaları bugünkü günə kimi asfaltda sürünürlər ki, oğlumuza, balalarımıza günahsız 17-18 il iş veriblər. Ay Afaq Gəncəli, Gəncə sözünü götürürəm adından sənə layiqdir. Ay Afaq Soskalı, ol o şəhid analarının yanına, onların balalarına dəstək oldu. Ay cırıq, Vasif Talıbovun oğluna girmək lazımdır axı. Sənə də bir əməkdar artistdən versinlər. Ay fəlakət, gəl sən yalda bir şey salım, ay Soska. Günlərin bir günü Bala Heydərin, olanı deyirəm ha sənə, sən bizə ki, mən yalan demirəm. Günlərin bir günü Bala Heydərin denrazenisi olur. Görmək istəyirdi, o da kayfarikdir. Rallidə maşın sürməyi papaslar idi, 5 il dalbadal. Papasın balasıdır, Azərbaycanda formuna keçirildi. Rayzenisi deyər ki, istəyirəm fəlakət Rayzenama gəlsin. Sən klon, sən klon, sən bu girən uğraş, fəlakət sənə aid deyər. Güyündün köçünün kaçısını gəlirsən qapını döyəndə, qapını döyəndə. Deyirlər, sən kimsən axıran? Deyirlər ki, Bala Heydərin Rayzenisidir, din fəlakət gəlib. Mən olanı deyirəm, ha, yalan demirəm. Bala Heydər qaçı-qaçı gəlir, baxır sənə, deyir, mən sənə demirəm, mən klon fəlakəti deyirəm, gedə paltarda gəl gilə. Normalni giyimvi dəyişib, saçlarımı belə eləyirsən, piu, o vittə gəlmişsən ora klonluq eləməyə, bu səndə petux. Gedəydin də şəhid ailələrinə, polkovniklərə, mayorlara, leytinatlara, gizillərin evinə gedəydin, ay cırıqlar, niyə gedməliyiz? Mən bir daha mən izləyicilərdən, Hüseyin TV izləyicilərdən bu sözlərimə görə üzr istəyirəm. Sonra biz ki, Maksud Mahmudov söhüşsür. Bu Instagramda elə təriflər, bu Zamiq Oğraş, Pidaras Konçini elə tərif yazdırıb ki, mənim böyük qardaşım sizə o ulduz yaraşır ad günümüzün bayrağı. Bu Afaqa baxır, Afaq. Mən öyrəm, dodaqlarıma da bir də gel vurdurub burnuğu da balazatdırmışam, mən şəkilə baxdım. Birdən elə biləsə, baxın lan millət, bunun burnuna baxın. Soqqul can burun, bu belə bəlkə deyərdim, qaya qarpana, bu tarakana oxşayana baxı. Aa, soska qızı soska, bax bu söz sənə layiqdir, Gəncə sözünü adından götür. Bugünkü gün Gəncə anaları, Gəncə o tutularanların bacıları, həyat yoldaşları bar-bar bağırır, həmin o Rıza İbadovlar, yenə İbadov, ay Allah, keç gülanla. Rıza Talıbovlar həmin Gəncə hadisələrinin analarına zülüm verdirir. Zülüm. Sən amma deyin rəisinə, buna bax, elə sifətindən götlüyü yağır da. Pidr Konçinli.
Gedərdin nə Qarabağ döyüşlərinə? Niyə gedməmişdin? Əlbəttə getməlisən. Rıza Talıbovlar saxladır. Saxladıb səni də ona görə. Yoxsa ona var. O quraş nömrə bir. Səhv eləmirəmsə, sən Zamiq o taranədir, nədir? Səhv eləmirəmsə, birdən yalan deyərəm o prodüser taranə ilə. Birdən səhv eləyərəm ha. Evli olmuşsan, qoy internetdə bir baxın. Səhv eləmirəmsə, onunla evli olmuşsan. O da bir söz işlətdi sənin haqqında. Mən yalan demərəm. Qoy bir baxım görüm, o sənsənsə. Zamiq, təqo yazım internetdə, ailə onunla qatı çalır. Mən ona görə onu boşaldım, mən ondan boşaldım. Bunu Təranə şəxsən mənə deyib. Bax, mənə deyib, ey şəxsən. Təranəyə mənim böyük hürmətim var, dostoyni qadındır. Qoy bir deyək, Zamiq, birdən sən birdən yalan deyərəm. Çünki demişdi, o artistdən bir tez Zamiq Təranə ayrıldı. Dedim, niyə ayrıldın, ay Təriş? Təranə. Dedi, bu adam... Kişi deyir ki, belə yalıyır. Çox üzr istəyirəm bir daha izləyəcəm. Sizlərə qurban olaram mən. Üzr istəyirəm. Mən dediyi sözü deyirəm. Mən yalan deyirəm. Qoy bir dənə tapım, bir dənə yalan deyərəm. Qoy bir dənə tapım onu. İndi yadıma tutur, Zamiq, sən kimsən? Əgər o sansan. Qoy bir dənə internetdə axtaram. Təranə, Zamiq. Görüm odur, Təranə. Əgər yalan desəm, Təranə çıxar efrə deyər ki, Maksud. Niyə mənə şərh atırsan? Birdən o əri haqqında demişdi. Zamiq. Bir saniyə. Təranə Zamiq. Bəlkə də bilmirəm, sən səhv ola bilmirəm. Zamiq, bilmədim. Tapa bilmirəm nəsə əzləyəcələr. Amma tapacaq mənə bu Zamiqin haqqında mən Zamiq Hüseynov. Görün, birdən budur. Qadir, mən Təranəni bir dəfə gördüm. Təranəni. Günəl, pişik günəl idi. Mən idim, oturmuşduq kafedə. Dedim, ay Təriş, ərindən niyə ayrıldın? Yenə yalan deyərəm, bəlkə Zamiq dəyərəm. Qayıtdı ki, bu oğraş elə bütün günü yalıyır. Bir kişi kimi fəaliyyəti yoxdur, amma elə yalıyır. Bunu mənə Təranə dedi. Bilmirəm, sənin haqqında dedi, sənin haqqında demədi, deyə bilmərəm. Yenə öz işindir. İndi internetdə tapa bilmədim. Vaxtı öldürmək istəmirəm. Zamiq Hüseynov. Əgər sənin köhnə həyat yoldaşın Təranə olubsa, mən Təranənin sözü deyirəm. Bəlkə yalan deyirəm. Yenə də istəmirəm də. Mən Təranə o əri haqqında demişdim. Bunu qoyduq qırağa. Ay şərəfsizlər, ay uğraşlar, ay bir qeyrətlər, ay bir namuslar. Bəsdiniz, götə girən niyə elədiniz də? İçiniz birdən... Gözəl xalqın qəhrəman oğlu Rıza Talıbov ad günün mübarək. Rıza Talıbov oradan qəhrəman oldu. İkinci Qarabağ savaşlarında getdi, qolunu itirdi. Yoxsa ayağını itirdi, hə? Yoxsa sizlər getdiniz, vırışdınız. Gedəydin də Zamiq, ya yenə deyirəm, Ağdamdansan, ya Füzulidənsən, yalan danışaram, dəqiq bilmirəm. Gedib torpağa görə vırışaydın, niyə gedmədin, hə? Soska, indi durub qidirmə generalları təbrik edirsən. Bax, ona görə bizim dövlət bugündədir. Ona görə bizim show biznes belə qəhbələşib, uğraşlaşıb, gül kimi generallarımız, gül kimi Qarabağda şəhid olan əskərlərimizin yanında olmalıydı siz. Şəhid olmurdunuz, vuruşmurdunuzsa, bugünkü gün onların ailəsini hər gün bir-biz tərifləməlisiniz. Yoxsa, əlbəttə, gedib sürəsinin başında təlxi edirsiniz, 200-300-dən cüvizə basır da. Mən bir daha... Mənim gözəl Hüseyin TV izləyiciləri, mən bir daha bu kanalın rəhbəri Orxan Ağayırdan üzr istəyirəm sizlərdən ki, mən söyüş söyən də öyrəm, həm də xəstəyəm. Bunlara baxandan sonra bunlar götdülər də, söyləsinlər də. Sağ olun, gecə öz xeyrə qalsın. Yadıma tutur, Zamiq, sən kimsən? Əgər o sansan, qoy bir də internetdə axtaram. Təranə, Zamiq, görüm odur, Təranə. Əgər yalan desəm, Təranə çıxar efrə deyər ki, Maksud. Niyə mənə şərh atırsan? Birdən o əri haqqında demişdi. Zamiq. Bir saniyə. Təranə Zamiq. Bəlkə də bilmirəm, sənsənsə, ola bilmirəm. Zamiq, bilmədim. Tapa bilmirəm nəsə əzləyəcələr. Amma tapacaq mənə bu Zamiqin haqqında mən Zamiq Hüseynov.
Görün birden budur. Galiba ben Terana'yı bir defa gördüm. Terana'yı. Günel, pişik güneliydi. Ben idim, oturmuştuk kafede. Dedim ay Teriş, erinden niye ayrıldın? Yine yalan diyorum. Belki zahmet öyle. Gayetli ki bu obraş ile bütün günü yalıyır. Bir kişi kimi faaliyeti yoktu. Ama hele yalıyır. Bunu bana Terana dedi. Bilmem sen hakkında dedi, sen hakkında demedi diye bilmem. Yine öz düşündü. İndi internette tapa bilmedim. Vaxtı öldürmek istemiyorum Zamiq Hüseynov. Eğer senin köhne hayat yoldaşın Terana olubsa ben Terana'nın sözü deyirəm. Belki yalan deyirəm. Yine de istemiyorum da ben Terana o əri haqqında demiştim. Bunu koyduk qırağa. Ay şerefsizler, ay uğraşlar, ay bir qeyrətler, ay bir namuslar. Bəsdiniz götə girən yerlədizler. İçimiz birden gözel xalqın qəhrəman oğlu Rıza Talıbov ad günün mübarək. Rıza Talıbov oradan qəhrəman oldu. İkinci Qarabağ savaşlarında getdi qolunu itirdi. Yoxsa ayağını itirdi. Ha? Yoxsa sizler getdiniz vırışdınız. Gedəydin də Zamiq ya yenidirəm Ağdamdansan ya Füzulidənsən. Yalan danışaram dəqiq bilmirəm. Gedib torpağa görə vırışaydın. Niyə gedmədin? Ha? Soska. İndi durub giydirmə generalları təbrik edirsən. Bax, ona görə bizim dövlət bugündədir. Ona görə bizim show biznes belə qəhbələşib, uğraşlaşıb, gül kimi generallarımız, gül kimi Qarabağda şəhid olan əskərlərimizin yanında olmalıydı siz. Şəhid olmurdunuz, vuruşmurdunuzsa, bugünkü gün onların ailəsini hər gün bir biz tərifləməlisiniz. Yoxsa, əlbəttə, gedib sürəsinin başında təlxi edirsiniz, bir 200-300 bizə basır da. Mən bir daha... Mənim gözəl Hüseyin TV izləyiciləri, mən bir daha bu kanalın rəhbəri Orxan Ağayırdan üzr istəyirəm sizlərdən ki, mən söyüş söyən də öyrəm, həm də xəstəyəm. Bunlara baxandan sonra bunlar götdülər də, söyləsinlər də. Sağ olun, gecə öz xeyrə qalsın.